Sabir Abad rayonunun Gəzli kəndində 81 yaşlı sakin həyat yoldaşını qətlə yetirib. Hadisə ailə münaqişəsi zəminində baş verib. Kəndin 81 yaşlı mollası Yaqub Eyyubov özündən 37 il kiçik həyat yoldaşı Mətanət Eyyubova ilə mübahisə zamanı onun ürəyinə 2 bıçaq vurub. Qadın xəstəxanaya çatdırılarkən yolda dünyasını dəyişib. Faktla bağlı cinayət işi açılıb.